Hal-hazırda 15 mikrona kimi olan polietilen torbaların, eyni zamanda bir dəfəlik plastik qablaşdırma materiallarının istehsalının, idxalının, ictimai yaşayış obyektlərində istehlakçılara satılmasının və ya verilməsinin qadağan olunması nəzərdə tutulur. Səbəb isə onların ekologiyaya birbaşa zərər vurması, həmçinin təkrar emala yararlı olmamasıdır. El arasında bir-bir adlandırdığımız paketlər, bir dəfəli istifadə üçün nəzərdə tutulan paletilin qablar birbaşa ətraf mühitə ziyan vurur. Məhz buna görə də bu cür qablaşdırmaların tamamilə imtinası nəzərdə tutulur. Amma dəfələrlə istifadə oluna bilən qablaşdırmalar var ki, biz onları təkrar loru dedisək yuyub istifadə oluna bilər, bir neçə dəfə istifadə edə biliriksə bunların qadağası ki hələ nəzərdə tutulmayıb. Amma çox yaxşı olardı ki ümumiyyətlə plastik qablaşdırmalara üstünlük verməyək. Artıq bir neçə müddətdir ki maarifləndirmə işləri aparılır. Əhali arasında selofan paketlərdən istifadə halları çox olsa da eko çantalardan istifadə edənlərin sayı da artmaqdadır. Nazirliyin rəsmisi bildirdi ki bütün dünyada olduğu kimi bizim ölkəmizdə də mərhələli şəkildə alternativ vasitələrdən istifadə edilməlidir. Çox sevindirici haldır ki, indi artıq insanlar nəinki bunun ziyanlarını bilir, onlar bir çox hallarda özləri könüllü surətdə imtina eləyənlər də var, artıq polietilen torba yerinə öz eko çantalarını gəzdirən gənclərin də əsasən belə deyək, gənclərdə bu müşahidə olunur, gənclərin də sayı çox artıb. Qeyd edək ki, Milli Məclisin 20 noyabr tarixində keçiriləcək iclasında ətraf mühiti mühafizəsi haqqında qanunda dəyişiklik edilməsi də müzakirə olunacaq.